Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Hər birinizi xoş gördük. Bugünkü videomda çox ləzzətli qışlıq salat hazırlayıram. Ümid edirəm ki, sizlər üçün də maraqlı olar. Keçək salatımızı hazırlamağa. Mən burada 3 kiloqram pomidor götürmüşəm. Mütləq pomidor alarkən çalışın ki, qəşəng ətli və qırmızı pomidorlar alın. 3 kiloqram pomidor üçün 1 kiloqram şirin biber götürmüşəm. Şirin biberləri də hamısını yaşıl götürməmişəm. Yarı yaşıl və 4 ədədi də qırmızı götürmüşəm. Zövqə görə, istəyə görə 2 ədəd kiçik ölçüdə acı biber də götürmüşəm. Amma istəməsəniz acı biberdən istifadə etməyə bilərsiniz. 600 qram baş soğandır, 3 dəstə cəfəridir, təmiz yumuşam və turşularımda istifadə etdiyim pendir və turşular üçün nəzərdə tutulan yoğdsuz turşu duzundan istifadə edəcəm. Salatın ən əsas dadlı alınması üçün mütləq pomidor seçərkən çalışın ki, qırmızı və ətli pomidorlardan istifadə edin. Çox təəssüflər olsun ki, hardasa bir 3 il olar. Mən bazarlarda yaxşı pomidor tapa bilmirəm, yəni çox axtarıram. Yaxşı pomidor tapmaq həqiqətən də çətindir. Çox pomidorlar demək olar ki, kəsirsən, içərisi sanki kardon kimidir, bərkdir, ağ zoğlar olur içərisində. O cür pomidorları da təbii ki, nə yemək olur, nə də banka bağlamaq olur. Bankaların atmasına səbəb olur həmin pomidorlar. Ona görə də qiyməti biraz baha da olsa, amma çalışın, axtarın, yaxşı pomidorlar alın, yaxşı pomidorlardan istifadə edin. Belə içərisi qəşəng qıpqırmızı olsunlar və ətli pomidorlar olsun. Doğramaq da təbii ki, qalıb sizlərin zövqünə. Doğrayarkən də bu baş hissəsində olan yaşıl hissəni mütləq kəsib çıxardın və doğrayın. Əgər məsələn bu cür doğramaq sizlərə biraz iri gəlirsə, çox iri pomidorları ortadan 2 hissəyə də bölə bilərsiniz. İndi baxın, burada sizlərə göstərirəm. Baxın, bu cür də doğraya bilərsiniz. Yəni istəyirsiniz biraz kiçik ölçüdə olsun, belə ortadan 2 hissəyə də bölə bilərsiniz. Pomidorları əvvəlcə hamısını doğradım, qabın içərisinə əlavə etdim. Burada 600 qram mən baş soğan götürmüşəm. Soğanları da biraz kiçik ölçüdə götürdüm ki, bunlar samanvari şəkildə doğranılır. Çox nazik şəkildə doğrayıram. Ona görə biraz kiçik ölçüdə soğanlar götürdüm. Çox iri soğanlar götürmədim ki, samanvari doğradıqda soğanlar çox iri olmasınlar, biraz xırda olsunlar. Doğradıqdan da sonra biraz əlimlə qarışdırıram. Elə bir soğanları bir qədər açıram gördüyünüz kimi. Daha sonra isə əlavə edirəm pomidorların üzərinə. Bu salatın hazırlaması çox asandır. Bura nə üzüm sirkəsi, nə esensiya, heç bir şey əlavə edilmir. Dərmansız, sadə üsulla hazırlanır və çox da dadlı, ləzzətli salat alınır. Biberlərimizin də içərisinin tumunu təmizləyirik və bunu da zövqə görə doğrayıb salatımızın içərisinə əlavə edirik. Salatımızı qışda istədiyiniz qızartmaların yanında nuş edə bilərsiniz. Bildiyiniz kimi qışda həm pomidor çox baha olur, həm də yaydakı pomidorun dadını vermir. Ona görə də bu cür salatlardan hazırlayın. Sizlər də qışda rahatlıqla yeyə bilərsiniz. Biberləri də baxın, görürsünüz bu cür doğrayıram. Biberlərin də içərisində ağlar olur. Həmin ağ hissələri də kəsib çıxardıram, istifadə etmirəm və hər bir biberi 2 hissəyə böldükdən sonra həmin o 2 hissəyə böldüyüm biberi mən yenə də 3 yerə bölürəm və gördüyünüz şəkildə doğrayıram. Doğramaq yenə də qeyd edirəm, qalıb zövqə görə. İstəsəniz bir qədər uzun sov da doğraya bilərsiniz, yəni necə istəyirsiniz o cür doğraya bilərsiniz. Salatımız üçün mən 2 ədəd kiçik acı biberdən istifadə etdim, yəni böyük deyirlər və içərisinin tumunu da təmizləyirəm ki, salatın içərisində yəni görünməsin, bilinməsin. Ona görə içərisinin tumunu təmizləyirəm və bunları da doğrayıb salatımın içərisinə əlavə edirəm. Əgər acılı sevmirsinizsə, ümumiyyətlə bu salata acı biber əlavə etməyə bilərsiniz. Acı biberləri də doğrayıb içərisinə əlavə etdikdən sonra və burada 3 dəstə cəfəri götürmüşəm, təmiz yumuşam, dəsmalın arasında qurutmuşam. Cəfərlərin də saplaq hissəsini istifadə etmirəm, kəsib atıram və yarpaq hissələrini doğrayıram xırda-xırda. Bunu da salatımızın içərisinə əlavə edirəm. Ərzaqlar da təbii ki, ailə sayına görə istəsəniz həm artıra bilərsiniz, həm də azalda bilərsiniz. Və cəfərləri də doğradıqdan sonra indi isə duz əlavə edirəm içərisinə. Mən 2 xörək qaşığı pendir və turşular üçün olan yoğdsuz duzdan istifadə etdim. Həmin bu duz da bütün iri marketlərdə satılır, əldə edə bilərsiniz. Turşular üçün yaxşı olar ki, bu duzdan istifadə edin, yodlu duzdan istifadə etməyin. Əgər olmasa bu duzdan, onda qalın xörək duzundan da istifadə edə bilərsiniz. Və baxın, əzmədən ehmalca yavaş-yavaş hamısını qarışdırırıq
və salatımızı qarışdırdıqdan sonra bunu elə masanın üzərində 1 saat 10 dəqiqə, 15 dəqiqə belə müddətdə saxlayırıq ki, yəni duz da bu salata dəydikdə pomidorlar öz suyunu çıxarır. Ümumiyyətlə bütün tərəvəzlərin suyu çıxır. Çünki bu salata su əlavə olunmayacaq. Ona görə bizə lazımdır ki, pomidorlar, tərəvəzlər öz suyunu çıxarsın. Baxın, gördüyünüz kimi 1 saatdan hardasa bir 10 dəqiqə artıq saxladım. Tərəvəzlər öz suyunu çıxardı. Bir dəfə də qarışdırıram pomidorları əzmədən və bankalarımıza əlavə edirəm. Bankaları da mən soda ilə təmiz yumuşam. Əslində burada demək bankalarımız qazanın içərisində, isti suyun içərisində qalıb sterilizə olunacaq. Amma hər ehtimala qarşı mən sodalı su ilə yuduqdan sonra bankalarımı yenə də çaydandan üzərlərinə içərisinə bir qədər qaynar su əlavə etdim, biraz saxladım. Sonra isə götürüb istifadə edirəm. Qapaqları da mütləq qaynar su ilə yuyun və beləcə salatlarımı bankaların içərisinə doldururam. Məndə burada 6 ədəd bankadır, yəni salatımın hamısı 6 ədəd bankanın içərisinə yerləşdi. Tomat bankalardır məndə burada. 2 ədəd biraz iri bankalardır, amma digər 4 ədəd 720 qramlıq tomat bankalarıdır. Bankalarımızı hazırladığımız salatla doldurduqdan sonra tərəvəzlərin öz suyunu, yəni bu pomidorun öz suyunu da bankaların arasında bölüşdürürəm. Artıq su əlavə etmirəm bura. Yalnızca pomidorun öz suyunu bankaların arasında bölüşdürdüm ki, hamısına eyni bərabərdə düşsün və qapaqları da bağlamıram. Yüngülcə üzərinə qoyuram. Və bir qazan götürürəm, qazanın alt hissəsinə mütləq bir dəsmal səririk ki, bankalar qaynayarkən, su qaynayarkən bankalar sınmasınlar. Və bankaları qazana yerləşdirdikdən sonra bankalar soyuq olduğu üçün qazan da içərisinə krandan adi soyuq su əlavə edirəm. Çox bankaya kimi doldurmuram. Bankaların başından 2 barmaq aşağı soyuq suyu əlavə edirəm. Qazanımızı ocağın üzərinə yerləşdirirəm və ocağın biraz gür atəşində gözləyirəm ki, su qaynamağa düşsün. Artıq ki, su qaynamağa düşdükdən sonra ocağımızın atəşini bir qədər azaldırıq. Yəni çox belə pıqqa-pıqla qaynatmırıq qazanlarımızı. Çünki bizə lazımdır ki, salat çox bişməsin, pomidorlar çox açılmasın. Sadəcə sterilizə olunsun. Və su qaynadıqdan sonra saata baxırıq. Tam yarım saat, yəni 30 dəqiqə müddətində qazanı qaynadırıq, yəni bankalarımız ocağın orta atəşində, yenə də qeyd edirəm, gür atəşdə pıqqa-pıqla qaynatmırıq ki, pomidorlarımız çox bişməsin. Çünki salat olduğu üçün bizə lazımdır pomidorlar çox bişməsin. Yarım saat qaynadıb götürürük. Götürən kimi də elə isti halda qaynar-qaynar qapaqlarını möhkəm bağlayırıq. Amma mütləq əmin olun ki, qapaqları yaxşı bağlansın, hava çəkməsinlər, çalışın təzə qapaqlardan istifadə edin. Və bu cür lentalarınız varsa, bütün xırdavat qapaq satılan yerlərdə olur bunlar. Hər bankanın qapağına uyğun olanları olur. Bu cür yəni lentalarla bağlayın. Yoxdursa adi skoçla da qapaqları skoçlaya bilərsiniz. Baxın, bunları qapaqların üzərinə keçirdirik və üzərinə də qaynar su əlavə etdikdə həmin o skoçlar, lentalar yapışır qapağa. Və dəsmalla təmiz bankalarımızı silib təmizləyirik və salatlarımızı mütləq üzü aşağı, yəni qapaq hissəsi aşağı olmaq şərti ilə üzərində bir dəsmalla örtüb öz vamında tam soyumasını gözləyirik. Bu cür etmək lazımdır ki, yəni tərs çevirmək lazımdır ki, həm bankalarımızın qapaqları vakuumlansınlar, həm də ki salatın alt hissəsində, yəni bankanın altında olan o istilik yuxarı hissəyə də keçsin. Ona görə mütləq tərs çevirib bir gün tam soyuyana kimi saxlayın. Səhəri günü isə qış hazırlıqlarınızı harda saxlayırsınızsa, yəni sərin yerdə qışa saxlaya bilərsiniz. Yox, əgər sərin bir yeriniz yoxdursa, onda soyuducuda da saxlaya bilərsiniz. Bu qədər. Ümid edirəm ki, videomu bəyənərsiniz. Əgər bəyənirsinizsə, mütləq yaxınlarınızla da paylaşın. Sonda isə zəhmətə dəyər verib videomuzu bəyənməyi, like düyməsinə basmağı və bir kəlmə olsa belə şərh yazmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.